Gəncə Şəhər Baş Polis İdarəsinin Dövlət Yol Polis Şöbəsinin və Təhlükəsiz Şəhər Xidmətinin əməkdaşları tərəfindən həyata keçirilən tədbirlərlə şəhər ərazisində yol hərəkəti qaydalarını kobud şəkildə pozan daha bir sürücü aşkarlanıb. Həmin şəxs aşkarlanaraq saxlanılıb, inzibati qaydada həbs edilib. Gəncənin küçə və prospektlərində digər sürücülərə təhlükə yaradan, cəmiyyətə açıqça hörmətsizlik edən sürücünün hərəkətləri yol polislərinin diqqətindən yayınmayıb. Araşdırmalarla Gəncə şəhər sakini 31 yaşlı Elşən Əskərovun müxtəlif vaxtlarda şəhərin müxtəlif küçə və yollarında avtoxuliqanlıq hərəkətləri etməsi məlum olub. Vaz 21705 markalı avtomobili idarə edərək yollarda intizamsızlıq edən, yol hərəkəti qaydalarını kobud şəkildə pozan şəxs barəsində inzibati qaydada protokollar tərtib olunaraq baxılması üçün məhkəməyə göndərilib. Məhkəmənin qərarı ilə Elşən Əskərov 15 gün müddətinə həbs edilib. Gəncə şəhərində manevr qaydalarını pozaraq qanun tələblərini yerinə yetirməmiş, sürət həddini aşmış, qaydaları pozmuşam. Heç kimə məsləhət görmürəm. Ehtiyatlı olmaq lazımdır. Qeyd olunan sürücü barəsində inzibati xəta haqqında protokol tərtib olunaraq baxılması üçün ərazi aidiyyəti üzrə Gəncə şəhər Nizami rayon məhkəməsinə göndərilmişdir. Məhkəmənin müvafiq qərarı ilə həmin sürücü bir il müddətinə sürücülük hüququndan məhrum edilməklə 15 gün müddətində inzibati qaydada həbs olunmuşdur.